Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Ukrayna'da Rusya'dan olan kriminal alemin tanınmış üzvləri öldürülüb. Oxu24.com Ukrayna mediasına istinadən xəbər verir ki, Belingchat araşdırma layihəsi Ukrayna'da Rusya'dan olan en azı 3 kriminal avtoritetin öldüğünü müəyyən edib. Onlar cinayetlerini 1990-2000-ci illərdə törədiblər. Uzun müddətə azadlıqdan məhrum ediliblər. Sonra isə Wagner MPC-də işə götürülüb. Ukraynaya gediblər. Ukraynada məhv edilən kriminal avtoritetlərdən biri Saratov vilayətindəki Balakovdan olan Andrey Berjnikdir. O 1994-cü ildə bazarın direktoruna sürücü kimi işə düzəlir və direktoru öldürüləndən sonra qisas almaq qərarına gəlir. Zamanla Berejnik qatillər dəstəsinin lideri oldu. Məhkəmə Berejninin iştirak etdiyi 10 qətli sübut edə bildi. 2012-ci ildə o 25 il həbs cəzası alıb. Onun Ukraynada ölümü 2023-cü il yanvarın əvvəlində məlum olub. Ukraynada öldürülən digər avtoritet Max ləqəbli Sergey Maksimenkodur. 1990-cı illərin ortalarında o Olimpiya dəstəsinə qoşuldu və 2 dəfə karate üzrə Rusiya çempionu olub. Dəstə reçit, qəsb, dələduzluq və qətillə məşğul olurdu. Maksimenko 2014-cü ildə 25 il cəza aldı. O dekabrın sonunda Ukraynada öldürülüb. Yanvarın 4-də Penza'da dəfin edilib. Digər kriminal avtoritet Nijnikamskidan olan 55 yaşlı Igor Kusk Əfqanistan müharibəsi veteranıdır. Xidmət etdikdən sonra sifarişli qətillər üzrə ixtisaslaşmış Kusovski qrupunun yaratdı. 2015-ci ildə ona 23 il müddət həbs verildi. Məhkəmə cəzanı yüngülləşdirən hal kimi Kuskun veteranlar təşkilatlarında fəal olmasını, həmçinin bədən tərbiyəsi və ilkin hərbi hazırlıq dərsi keçməsini göstərdi. Onun Ukraynada ölüm tarixi məlum deyil. O, doğma Nijnikamski qəbrəstanlığının qəhrəmanlar xiyabanında dəfn edilib. Rusiya tərəfi onların öldürülməsi ilə bağlı rəsmi açıqlama yaymayıb.